Sucuk deyil bu. Bundan sonra başa da sucuk almaya xayiş edirəm. Seyfulla mənə güvənib, mən Seyfullaya güvənmişəm. Gəlib dünyanın o başına çıxmışıq. Göta qar var imiş, əgər bu xanımlar olmasaydı bilməyəcəkdi. Bugünə kimi yediyimiz ən datlı krem brulee ola bilər. İzmir'de məşhur kumrucu Apo'nun sandviçin yeməyə gəlmişik. Biz gələcəyik inşallah, o sırada bir saat gözləyəcəyik. İzmir'e gəlmişik. Parkdayıq. Parkın adı neydi? İzmir Fuarı. İzmir Fuarı. Hazır olun. Maralı videolar gəlir. Gedirik İzmirdə maşın kiralamağa, amma təsəvvür nə qədər bahadır ki, depozit 5000, 7000 istəyirlər və kredi kartı istəyirlər. Bizdə isə Azərbaycan kartıdır. Rentekar axtarıq, bir saatlik küçələrdəyik, hər tərəfdən soruşuruq, hara gedək, neyniyək. Ya tapdığımız yerlərdə dəhşət çox pul istəyirlər, ya da ki, orada maşın yoxdur və yaxud da kredi kartı istəyirlər, Türkiyədə alınmış. 5000 TL depozit. 5000 TL də depozit istəyirlər, yəni, abala, Efes'e də getmək üçün 3 saat, 4 saat avtobuslar dəhşət getmək lazımdır. Taksidə dəhşət bağlı. Taksidə heç də, taksilər. Adamın axına çıxır burada. Çox pul alırlar, çox pul alırlar valla. Burada da gəlmişik çay içməyə. Baxın, arxamızdakı yer çox şirindir. İndi gəlib oturub çay içəcəyik. Balaca-balaca çıqqılı çaycılar var. Vəzit edir. Seyfullahın üzə çay xəstəliyi yaranıb. Onsa çay xəstəsi, indi başa çay manyakıdır. Ömrüm 2 dənə çay olacaq. Bunlardan istəyirsən? Yox. 2 dənə. Evet. Bax, yumurtalı sandviç var. Yox, istəmirəm. Sandviç istəmirəm. Ay, tost var, Seyfullah. Yox, tatlı var mı efendim? Maalesef yok. Tamam. Ve çay içək də bolca. Bolca çay içək. Bax, bu görürsən, bu taxtaları. İstifadə olunmayan o taxtalar var tikintilərdə, qalmışlar. Ha, kabel bunlar ha. Şeylər olur. Ha, sağ ol, kabellər üçün olan. Aşağını da düzəldə bilər ki, fırlanmasın. Ona bax. Kabellər. Ona bax. Aslında daha üst katta var da orası bitmedi de. Ha, orası daha yapıyorsun. Halal olsun. Bu tostun möhtəşəmliyinə baxın. Bu tostdursa bizdə Bakıda verilən tostlar nədir? İlahi, mən hələ bu qədər sucuku bir arada görməmişdim. Bunu necə dadacağım, necə dişləyəcəm, o da bir ayrı problemdir. Yanında bu şəkildə steril acı biberlər, ayran və əl silmək üçün dəsmal bir jəlimizi yumuşuq. Seyfullah, halal eləyirsən. Yumuş olsun. Wow, yemek. Gel bunu açıp at, ne xarş elə bunu tam göstər. İlahi, bu nədir? Sən birini belə yiyim də onlar. Bu nədir? Sucuk deyil bu. Bundan sonra başa da sucuk almaya xarş elə. Adamın ağzında əriyir, yandırmayıblar, öldürmayıblar və ən əsası dadını məhv eləmayıblar. Sosla da doldurmayıblar. Nuş. Başımıza bir iş gəldi, rentekar eləmək istədi və hazır idi pulu köçürməyə. Amma bayaq gördüyümüz restorandakı xanım çox last minute-da bizə kömək elədi. Sən demə, göndərdikləri hesabla köçürülən hesab bir-birindən fərqliymiş. Biri şirkət adınadır, biri isə insanın adınaydı və maşını göndərmədən, eləmədən bütün pulu istəyirdilər. Biz də turistik də neyniyək? Turisti aldatman qədər asan heç nə yoxdur qaldı ki, yəni bu mövzularda. Ona görə ehtiyatlı olun, hər şeyə diqqət edin, pulunuzdan müğayət olun, bizim kimi o dəqiqə aldanmayın. Gedirik indi təzə yerlər axtarmağa. Gedək. Üçün birinci Selçuk Station'a gitmeliyiz. Biz de gelmişiz Train Station'a. Kameraya icazə vermediler, ona göre bundan çekiliyoruz. Gitti. Bir nəfərə bilet 46 liradır. Qatar klimalıdır, qəşəndə təmizdir. 1 saat 43 dəqiqəlik, yoxsa 30 dəqiqəlik yoluydu. 1 saatdan çox yoldur. Ola bilər, mən səhv edeyim. Aydınlıdır bura. Bir stansiya keçmişik. Bir stansiya keçmişik. Biz de bayatından deyirik ki, niyə Selçuk Məlçuk demir, aydın aydın deyir. Təzdən indi fıranıb qayıdırıq. Bilet alıb qayıtmalıq arkaya. Oyda. Başımıza hiç gelmez olmaz da. Seyfullah mənə güvənib, mən Seyfullaya güvənmişəm. Gəlib dünyanın o başına çıxmışıq.
Taksiyle gitsek cibimiz boşalacak. Böyle de Selçuk'a giden qatar yoxdur. Saat 7'dedir. İndi de saat 15.48'dir. Allah kerimdir. Gide göre ne inirik? Dünya balacadır da yani. Sesimizden tanıdı. Bizi xilas elədi. Kalmışıq Furana. Furana sizin adınız necədir? Tuana. Aa, güzel adı var. Tuana. Tuana ve bu beyefendi bize çok yardım edildi. Allah canlarını sağ eləsin. Göydən düşdülər hamısı. Göydən. Bir dən bir un göstər. Küçədə əjdaha meyvəsini satırlar. Bizdə bir dən əjdaha meyvəsini 30 manata, 45 manata satırlar. Bir burada her yerdə satırlar. Burada her yerdə satırlar. Sen bu şəkli belə çıqqılayıb çəkərsən, okay. Sevgula. Çok güzel. Çok sağ ol. Başım gedirik otogara, eski otogara. Sen deme burada eski otogar var imiş. Eğer bu hanımlar olmasaydı bilmeyecekdi. Çok şükür göydən düştüler. Eski otogara gidip oradan Selçuk'a gidecek. Hadi arkada oturak. Nasıl burada? Hadi yanında oturak burada. Okay. Ümumilikdə 2 saat çeken azıb, itib, axır ki gəlib bu Şirince Balaca kəndinə çatdı. Biraz turistik zonadır, amma əsasən şarablarına görə məşhurdur. Hər tərəfdə şarabhanələr var. Bir də bu şəkildə parçalardan paltarlar var. Deyəsən, əsasən də uşaqları daha çox fokus olublar. Gidək gəzə, çox xoşuma gəldi, çox şirindir. Əsil köyün özü bura deyil, turistlər üçün olan hissədir. Amma gidək baxaq görək nə tapırıq. Hamının əlində marujna görmüşəm səhərdən, o marujnadan istəyirəm. İstəyirsən, Seyfula. Getdik. Qara tut, bu isə əncir və qozdur. Üzəri də antep fıstıqlı vafli ilə. Çox qəkəndir, qız ağzına bax. Şirincədə çox gözəl bir kafe məkanı tapmışıq. Məkan o qədər şirindir ki, çöldən baxın bu şəkildə balaca notları divara eriyiblər. Qumda kafe düzəldirlər, içəridə çəkilişə icazə var. İki xanım çox mehribandı. Hal-hazırda biz də ilk dəfə qumda kafeyi sınayacaq, görək nə tər bir şeydir. Gidək. Bəli, Türkiye'de heyvanlara dikkat dəhşət izimdir. Bütün küçələrdə demək olar ki, bu şəkildə bələdiyyə tərəfindən su və yemək olur və itlər istədikləri şəkildə, istədiyi yerdə hərəkət edə bilirlər. Çox gözəl bir şeydir. Bizdə amma yəni itlər ya adama hücum edirlər ya da ki onları yazıları hara aparırlar, nə edirlər bir Allah bilir. Türkiyə fəsələn qaba mütləq şəkildə ağzı təmizləməlisiniz, su içməlisiniz. Burada xoşuma gələn məsələ, baxın, bu plastiklərdə, balaca stəkanlarda sulardır. Mağazalarda da satılır. Və bizim ocaq kafemiz. Bayaqdandan hələ də istidir, təsəvvür edirsən. Ya Allah, ilk dəfə sınayacağım. Dedim ki, standart kahveden fərqlənir. Tam olarak izah edə bilmirəm. Çünkü Türk kahvesi üzrə pro deyiləm ve çok içmirəm. Bunu içen insan bilər, onu da Seyfullah'a bırakıram. Mandarin yoksa sabun? Mandarin. İyiləri de gözəldi. Armud. Bundan ama armud isi gəlmir. Formaları armuddur. Buna baxın, üzüm sabun. Şirince'nin tek şaraphanesine gelmiş. Bakın, bu tarafta da müthiş bir yer var. Haşirim Seyfullah göster. Çok romantik de. Çok romantik de. Hiç kimde yoktu. Gide istifade edeyim. Özüm bir senarda istedim. Yunanistan'da. Neçe vaxtı böyle geçen yere gelmemişti. Böyle romantik, böyle xüsusi abhavalı. Özde burada şarap verirler. Burada istehsal olunmuş şarap ha. Bunlar şarapları cürbəcürdür, hər cür datda, şaftalı, armud, yemiş şarabı, şokolad şarabı. Sonra burada nə var? Qızılgül şarabı, çox maraqlıdır, çiyələk şarabı var. Çiyələk şarabı, smatri. Gəlib həyatda çiyələk şarabını da gördük.
Hayatımızda ilk defa yemiş şarabını görürük ve ne Seyfullah ne ben bunu sınamamışıq ve düşünürük ki başka heç arada tapma imkanımız olmayacak, ona göre bunu sınayacağız. Orada kardeşler de bir-bir bütün şarabların dadına bakmağa, degustasiya etmeye imkan verir. İstesen hamısının dadına bakarıq. Biz de piyanolar. Əzizlerim, qınamaqdan qabaq xahiş edirəm. Fikirləşin, 3 günlük dünyadır. Olacaqsa olsun yani artık. Herkesin günahı özünə. Duxu alarken necə olur? Kofeler olur, kofe denelerini iyiliyik. Burada ise böyle nohut, qarğıdalıdan ibaret bir karışım var. Şarabların dadı birbirine karışmasın diye bunu yiyirsek. Hmm, kuş yaşlı bir şey değil. Kukuruz. Üstünden de şarabı yokluyoruz. Üstünden de şarabı yokluyoruz. Seyfullah bırak cennete düşün. Önce kavun mu denemek istiyorsunuz? Evet. Bence kavun yanlış bir tercih. Çünkü meyve şaraplarında tatsız olandan başlarsanız en azından hepsinin tadını daha net alırsınız. Tamam. Siz nasıl söylerseniz öyle yaparız. Bence yaban mersini ile başlayın. Yaban mersini bizde blackberry gelir de tut kimi gelir ha? Buyurun. Blueberry. Çok gerbedi. Nasıl? Çok gerbedi. Çok ilginç bir tadı var. Bu diğer meyvelere göre şeker oranı %80 düşük bir meyve. Yani meyvenin kendi tadı orijinal. Müthiş. Yaban mersinli blueberry bu. Wow. Bizim dilimizde ne gelir bu? Dehşetti bu. Karagat. Karagat gelir ha. Hmm. Şerefinize. Ne şarap görüyorum bizim Aksu şarabından ne nefekler. Oy Seyfullah bu başka sohbetti. Ləbləbidən yiyirsiniz. Bu şarabı mən heç bir sözlə ifadə edə bilmərəm. Yəqin ki, bugünə kimi həyatımda içdiyim ən gözəl ağ şarab ola bilər. Yəni, bunu şişirtmədən deyirəm və bu qədər ucuz qiymətə. Ömrümün sonuna qədər bu şarabı xatırlayacağım. Seyfullah'a da buradan deməsin, nə olar bundan alarıq da gedəndə. Şərəfə Seyfullah. Hər kəsin şərəfinə. Türkiye'ye geldin, İzmir'e geldin. Bu Nərbəkidə bu çayda bir dənə şəkərli çay içmədin. Çönüb bir sahilə baxmadın, suya baxmadın, bu balıqları iyiləmədin. Gəlməmsən. İndi gəlcəklər ki, Türkiye'yi görmək. Yox, əzizlərim, burada çox olmuşam. Sadəcə olaraq çəkiliş üçün ilk dəfə kimi gəlmiş kimi hiss edirəm. Buyur Seyfullah, bu sənin, bu da mənim. Şərəfinizə. Gedirik bugün maraqlı yerləri kəşf eləməyə. Getdik. Kanyaklı krem brülemizi yiyirik. Gəlmədi, külək qoymadı. Vaaa, wow. Seyfullah görürsən yaxından necə istidir, yaxından göstər, vay yanır, bax, bax, bax. İyi, necə gözəldir. Dadına baxaq. Bizdə krem brülenin Bakıda üstü çox bərk olur, burada amma yumuşaqdır. Çox gözəldir. Kanyakın dadı, şirini, üzərindəki bu şəkəri, vanil. İlahi, necə datlı bir şeydir bu ilahi. Seyfullah, hayatında yiyə biləcəyin ən datlı, bugünə kimi yediğimiz ən datlı krem brülü ola bilər. İzmir maşınımızı sizə təqdim edirik. Renault 3000 TL depozito ödədik, 900 km limitimiz var. 4 günlük götürmüşük, amma bir gün opsiyon olaraq, yəni 4-cü gün opsiyondur. Maşın çox şirindi, çox şəkərdi. Dizeldi, bir də manueldi, yəni nə deyirlər? Mexanika, Seyfullah mexanikanı sürür deyənə, həm də ucuzdur deyənə götürdük. Gəl abi, gəl. Parkovkamız 30 liraya.
şəhərin mərkəzində falan saxlamaq olmuyor maşınları. Ona görə belə ara küçələrdə, arxalarda belə balaca parkovkalar var və yaxud da dayanacaq. Bir maşın 1 saatı 30 liradır. Bizim dilimizdən, bizim pulumuzdan təxmini 3 manata yaxın pul. Açarı da verirsiniz. Bizim kaşokumuzla qalmışı gəldi, açarı götürdü. Amma içərisində pulu falan hamısı qalmışdı. Gedək bu məşhur kumrucu APO-ya. Kimdən soruşduq, hamısı yolu göstərir. Mənə də çox maraqlıdır. Maşını saxladıq otoparkda nəyə görə? Çünki bir yerdə parking eləyə bilmədik. Təzdən yenə yerə-yerə gedirik. Tamam, ben Buca'ya geleyim. Şu anda ben kemer altındayım. Hal-hazırda çarşı deyilən yerdə yeriyirik. Qiymətlər su qiymətinə, pijamalar, ümumilikdə günlük paltarlar. Helvacı Ali'nin yeri belə burada var. Yuxarıda örtüblər ki, indi birazdan yağış başlayacaq. Hamız supsulu olmasın. Çaycılar bu şəkildə çaylarını aparırlar. Uşaqlar kaleskada. Bu arada burada bir şey var, yəni balaca-balaca uşaqlardan tutmuş böyük uşaqlara kimi hamı kaleskadadır. Spider-Man paltar. Dedi, çarşıya dönürsən, aşağı gedirsən, sonra necə? Kaşlokumuz yadımızdan çıxıb yenidən geri qayıdırıq. İzmir'də məşhur kumrucu Apo'nun sandviçin yeməyə gəlmişik. Baxın, həmin dayın özüdür. 85 illik tarixi var bu ərazinin. Ola bilər ki, yanlış eləyərəm, səhvini düzəldin. Hal-hazırda da burada sıranı görürsün. Təsəvvür elə, 53 yıldır bu işi yapıyorlar. Hər gün, hər gün. Mən bəyə 85 il dedim, səhv salmışam, 53. Siz yaptırıyorsunuz. Tabii ya, sana başarı değil mi? Aa, bu size özel. Sen tabii. Bu 53 yıllık kumrumuz bu. Tabii. Esas ya, olan bu mu, bu mu? Bu kumruda. Hayır yani, bu da aynı. Hı-hı. Bu da aynı, özel yani. Bu da özel yaptırıyorsunuz. O öyle, bu borsal gemi, bu şeyin, salça mı? Akmak ya, özel salça. Bu tamaktır. Tabii bu şey, acı, Hindistan, baharat. Hindistan'dan geliyor. Tabii, bu, buradan. Urfa. Urfa, Hindistan, evet. Trabzon. Kars. Sorry. Sucuk kireden geliyor. Kire. Orası neresi? Hangi taraf? Nereye yakın? İzmir'e gel. Buranın ilçesi. Buranın ilçesi. İşittin. Siz geleceği inşallah. O sırada bir saat gözleyeceği. Hazırsan sırada gözleme. Güle. Hələ gözləyirik. İyi vurur, qarın burada pişirir. Acından ölür. Bugün səhər yeməyi də yeməmişik. Gözləyək. Seyfula da bayaqdan çay istəyir. Burada çay var Seyfula, sən gedin növbədə. Seyfulandan bu qədər əziyyət çəkir. Növbəni göstərdin nə qədərdir? Görün də, yəni bir dənə komaya görür. Köçəyə dönməyə 2-3 kişi var. Bütün peynirləri, sucukları, hamısını cıqqılı-cıqqılı, balcı-balcı doğurur, səliqəli qoyur ora. Yəni elə bilərsən ki, xətkeşlə işləyir, amma xətkeşlə işləmir yəni, gözücü. Nə, baxışla həll eləyir. Bravo. Onun türkçəsi çox iyi, evet. Estağfurullah. Benimlə Azerice konuşmaya durdurdu. Son 5 gündür burada, 10 gündür falan burada. Evet, evet. Sen yaptın. Arkadaşlara sen ayarla. Çok sağ ol. Azerbaycan. Tabii, Azerbaycan. Kardeş ülke ya. Çok şeker. Instagram mı yoksa? YouTube, Instagram, TikTok hepsi. Evet, ederiz. Tabii ki şimdi. Şimdi mi? Lamyen bir sözü var. Follow'laşırıq. Tamam. Videoyu etiketlersiniz. Tamam, yaparım. Yaparım. Domates, salça, turşu ve acı var. İstemezseniz bir şey var mı? 3 tanesi domatessiz olsun. 3 tanesi bir tanesinde yok. Hepsi olsun. Evet, şimdi. Turşu atıyorum. Bir de. Turşu geldi. Salça atıyorum. Sonra salça gelecek. Evet. Acı? Acı olsun. Evet, olsun. Olsun. Siz nasıl uygun görüyorsanız öyle yapın.
hem şey Hindistan'ı hem Urfa'nı. Ay. Olsun, Sebula, karışık Hindistan olsun. Karışık. Karışık olsun mu? Çok evet olsun. Olsun, güzel olsun. Vay, ona bak, söhbetlere bak. Başka başka şeyler de oluyor onun içinde. Bak, kahverengi Urfa. Yanında Hindistan, yanında domates her... yok. Üçünde domates yok. Yok, üçünde yok. Oy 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 oy, ne güzel. Bunları çek. Çekim çekim çekim. Birinde var zaten. Bir tanesinde ancak olsa birinde kifayet. Dört tane mi? Bizde evet. Dört tane, evet. En son şey alacağız, bir tanesinde. Tamam. Gördün mü kapattı? Direkt götürdü bir şey, sonra aşağıdan bağladı. Yok. Elde yiyeceğiz. Evde. Yok, burada, burada, burada. Burada mı yiyeceksin? Evet. Evet. Şimdi o zaman ben sana bir tane vereyim. Bu kimin? Bu benim. Ben şöyle bırakayım. Ben vereyim. Ben tamam. Abdestini. Abdestini ya. Çok sağ ol. Aa, o yüzden. Teşekkürler. Evet. Yeter de senin için. Tabii tabii. Bizden pul götürmürdüler ama biz hemşekime öz adetimize saygı duyup hemşe pulumuzu verdik ve geldik. Kardeş dediler kardeş ülkesiz götürebilmeleri mümkün değil. Şimdi hemen o meşhur kumru Apo'nun kumrusunun da adına bakıram. Bu kumrunun özelliği nedir? Bakın çöreği. İşte küncütlüdür. Küncütlüdür. Ya Allah. Çok güzeldi. Kıtır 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 dedim, kıtır kıtır. İçinde turşu hıyarı bile, yani çok tuzlu değil. Bu çok tatlı bir yer. O zaman lezzetli. Sucuk da muhteşem. İzmir'in karşı yakasına gelmişiz. Karşı yaka sen deme, doğrudan bizim olduğumuz taraftan daha güzel ve daha elitiymiş. Burada insanlar hamısı daha böyle geçenek giymiş, medeni, terbiyeli, üzerimize hücum edemirler. Buralar çok güzeldi. Tekçe burayı yok, öyle Beyafı'nın bütün etraf güzeldi. Bu sitede de bizim geleceğimiz 2-3 tane mekan var. Aa, ne oradadır? Fleşer onu. Ciğerci saatin yanı. Gazanın dibine gelmişik. Veyahut da kazanın dibi. Sebebi ise bakın, bu şekilde tepsilerde kazan dibi verilir ve eğer siz sonda gelirsiniz, sondaki bir dilime, iki dilime yetişirse kazan dibine bile sıyırıp yiyirsiniz. Dilim dolaştı. O boyda yol gelmişik. Göreyim ne tarz olur.